Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin rəhbərliyi ilə Müsəlman din xadimləri və Azərbaycanda fəaliyyət göstərən Pravoslav, Katolik, Yahudi, Alban, Udi dini konfesiyalarının rəhbərləri, Azərbaycanın milli qəhrəmanı General-Mayor Polad Həşimovun və Polkovnik İlqar Mirzəyevin ikinci fəxri xiyabandakı məzarlarını il dönümü münasibəti ilə ziyarət ediblər. Bütün Qafqazın Şeyxi Allahşükür Paşazadə qeyd edib ki, həm Ağdam, həm də Şuşa məscidindən azan səsinin gəlməsi ədalətin bərpası deməkdir. Şeyxülislam Allahşükür Paşazadə vətənimizin işğaldan azad olunması üçün canını fəda etmiş qəhrəman şəhidləri xüsusi ehtiramla yad edərək ailələrinə səbr və dəyanət arzuladı. Qazilərə şəfaət duaları diləyib. Qafqaz Müsəlmanlar İdarəsinin sədri qeyd edib ki, zəfər və uğur salnaməsi yazmış Azərbaycan ordusu Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi sayəsində Doğma Qarabağı işğaldan azad edib, əsarətdə olan məscid və məbədlərimizi, milli mənəvi irsimizi, din abidələrimizi öz həqiqi sahiblərinə qaytarıb.